Слава нашим захисникам, слава нашим захисницам. Ukrayna prezidenti Vladimir Zelenski ölkəni tərk etməsi ilə bağlı yayılan iddiaları təkzib etmək üçün video paylaşaraq hazırda komandası ilə birgə Kiyevdə olduğunu bildirib. Mən Kiyevdəyəm. Nazirlər Kiyevdədir. Xalq Kiyevdədir. Bizdə olan məlumata görə birinci növbədə mən, daha sonra ailəm hədəf alınıb. Onlar dövlət başçısını məhv etməklə Ukraynanı siyasi cəhətdən məhv etmək istəyirlər. Всем добрый вечер. Лидер фракции тут. Глава офиса президента тут. Премьер-министр Шмигаль тут. Подоляк тут. Президент тут. Всі ми тут. Наші військові тут. Громадяни суспільства тут. Всі ми тут. Захищаємо нашу незалежність, нашу державу. Так буде і далі. Слава нашим захисникам, слава нашим захисницям. Слава Україні! Слава Україні! Слава!